yeni il ərəfəsində insanlar müxtəlif xarici ölkələrə səfər edir. Eyni zamanda bayram günlərində ölkəmizdə, xüsusilə paytaxtda turistlərə də rast gəlirik. Bu baxımdan deyə bilərik ki, digər əlamətdar günlər kimi yeni il bayramı da turizm sektoru üçün mühüm əhəmiyyət kəsb edir. Bildiyimiz kimi yeni ildə insanlar hansı xarici ölkəyə gedəcəkləri barədə seçim etməkdə çətinlik çəkirlər. Buna görə də travel şirkətlərinə müraciət olunur. Bu haqda turizm satış menceri bizə ətraflı məlumat verəcək. Yeni illə əlaqədar olaraq müraciətlərimiz var. Ölkə daxili və ölkə xarici olmaqla iki qismə bölünür. Tarix yaxınlaşdıqca daha da sıxlaşır bu suallar və bu müraciətlər. Yeni il paketləri hər ölkədə fərqlidir, amma bir də qonağın büdcəsinə əsaslanaraq biz bu paketləri verə bilirik. Burada ən ucuz ölkə olaraq biz deyə bilərik ki, Türkiyədir və yaxud da Gürcüstanı nəzərdə tuta bilərik. Normal qiymətini belə deyə bilərik. 6 gecə 7 günlük paketlər demək 1200 dollardan başlayır, ən ucuz paketlərdir. Amma bahalı paketlər limitsizdir. Bu Dubai ola bilər, Maldiv adaları ola bilər. Hansı ki, bunlar artıq 50-60 min manatdan başlayır. Travel blogger Hökümə Abbasovadan yeni ildə səyahət etmək üçün ən uğurlu ölkənin hansı olduğunu öyrəndik. Bəs Hökümə xanımın cavabı necə oldu? Ümumiyyətlə, yeni ildə səyahət ölkəsi seçərkən bu insanların zövqündən asılı olan bir şeydir. Mənim zövqümə görə, yəni mən daha çox soyuq ölkələri, yəni yeni il apavasını xatırladan ölkələri sevirəm. Xəyallarım həmişə olub New Yorkda yeni ili qeyd etmək, Laplandiyada yeni ili qeyd etmək və Praqada yeni ili qeyd etmək olub. Yeni il səyahətləri ilk növbədə öz bahalı olmağı ilə fərqlənir. Xüsusilə ki, siz Avropa ölkələrinə səyahət edirsiniz. Burada milad yarmarkaları, əyləncələr, konsertlər, müxtəlif şovlar keçirilir küçələrdə. Mövzu ilə bağlı paytaxt sakinlərinin də fikirlərini öyrənək. Çox istəyərdim İsveçrədə qeyd eləmək, çünki orada bir başqa aləm olur. Yeni ildən Norveçə səyahət etmək istəyərdim. Ora xoşum gəldi. Amma yəqin ki, Bakıya da Sumqayıtda olaram. Əlbəttə ki, Moskvaya. Yeni ili çox güman ailəmlə birlikdə keçirərəm. Ərz edirik ki, yeni ili hər kəs istədiyi kimi istədiyi məkanda qeyd etsin. Qarşıdan gələn yeni ilinizi təbrik edirəm. Simailə Verdiyeva, Can Özçü.